اللهم حبب إلي فيه الإحسان وكره إلي فيه الفسوق والعصيان وحرم علي فيه السخط والنيران بعونك يا غياث المستغيثين. Ey Allah'ım, bu ayda ihsan etməyi mənə sevdir. Fasiqlik və üsyana qarşı məndə ikrah yarad. Acınacaqlı əzabı gətirən qəzəb və atəşi mənə haram et. Öz köməyinə xatir, ey köməyə çağıranların köməyinə çatan.